يا مجيب الدعوات، يا رافع الدرجات، يا ولي الحسنات، يا قابل التوبات، يا مجيب الدعوات، يا رافع الدرجات، يا ولي الحسنات، يا قابل Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Wa sallallahu ala sayyidina Muhammadan wa ahli beytihi tayyibin, taahirin. Salam əziz və dəyərli izleyicilər. Bir daha sizləri bu mübarək ayda xoş gördük. Allah təala etdiyiniz ibadətləri qəbul etsin. Allah təala tutduğunuz orucuları ali dərəcədə özlərgahında qəbul etsin inşallah. Şəbaniyyə xütbəsindən danışırdıq. İnşallah bu gün yeni bölümü ilə, yeni bəndləri ilə sizin xidmətinizdəyik. Şey peyğəmbərimiz belə buyurur: "Fəsəlu rabbakum bi niyyatin sadıqa və qulubun tahiye, an yuvaffiqakumullahü təala lisiyamih və tibeh." Bəs Allahdan istəyin. Yəni adətən ərəb dilində fə sözü əvvəl bir şey deyilir, sonra ona nəticə olaraq fə gəlir. Yəni əgər bu belədirsə, onda nəticə olaraq siz də bunu belə etməlisiniz. Yəni Bu o deməkdir ki, peyğəmbərimiz ki, buyurdu, bu ayda aldığınız nəfəslər belə təsbih hesab olunur. Etdiyiniz yatdığınız yuxular ibadət hesab olunur və bu ayda Allahın rəhməti, məğfirəti, bərəkəti sizlərinizin üstündədir. Belədirsə, onda Allahdan istəyin ki, Allah təala bu ayda bu ayın orucunu tutmağı sizlərə nəsib etsin. Nə nəzə istəyin Peyğəmbər buyurur: "Be qulu, ben tahira və ben niyyatin sadiqə, paç qəlblə, təmiz qəlblə." Yəni dua etməyinin şərti budur ki, insan təmiz qəlbdən, ixtlasla dua etsin. İlkin olaraq bir şey istəyəndə insan "Əstəğfirullahə rəbbibə" deyərək tövbə edərək qəlbini təmizləsin, ondan sonra duaya başlasın. Allah da insanın qəlbinə baxır. Bir qəlb, bir ruh ki, günahla qaralıbdı, o insanın duaları da qəbul olmaz. Onun üçün peyğəmbər deyir ki, haç qəlbdən Allahdan istəyin və bunu niyaz edən, dua edən, yəni insan təkcə bir işi düşəndə, bir ehtiyacı olanda dua etməməli də. Hər bir şey üçün dua etməlidir. Yəni hətta bir ibadəti etməyi belə Allahdan istəməlisən ki, Allah təala o ibadəti yerinə gətirməliyi sənə müvəffəq etsin. Ramazan ayını görməliyi, Ramazan ayının orucun tutmalığı, bunları belə insan dua etməlidir. Dua ilə Allahdan istəməlidir. Dua təkcə bir hacətə görə deyil. Dua bir işi doğru düzgün qaydasında yerinə gətirməliyisə də insan gələ dua edəsin. Həm bu ayın orucun tutmağına sonra deyir ki, və qiraət et kitabıhi və kitabını, yəni Allah kitabı çi ki, Qurandır. Qur'anı oxumalığı bu ayda sizləri müvəffəq etsin ki, Qur'an oxuya biləsiniz. Qur'an hər bir vaxt oxumalıq lazımdır və insan oxuyub əməl etməlidir. Amma xüsusən bu ayda Ramazan ayında Qur'an oxumalığının fəziləti daha çoxdur. Nəzər ki, bir neçə gün sonra oxuyacağımız bir bənddə də yenə peyğəmbərimiz bu Şəabanə xütbəsində belə deyir ki: "Və mən təlafihi ayetan minəl Quran, kana lahu misru əcrin, mən xət əməli Qurana, ğeyrihi." Hər kəs Ramazan ayında bir ayə oxuyarsa, Sanki başqa ayda Qur'anın hamısını xətm eliyibdi, oxuyubdu, bu qədər ona səbəb verilir. Yəni bütün Qur'anını oxumaqlığın səvabı verilir başqa ayda oxuduğu səbəb. Yəni deyək ki, başqa ayda bir Qur'anı insan oxuyur, əvvəldən axıra xətm eləyir. Onun səbabı nə qədərdirsə, bu ayda Ramazan ayında bir aya oxuyana Allah təala o səvabı verir. İmam Səccadəli əleyhissəlam buyurur ki, də kol şeyin rəbiun və rəbiul qur'an, şəhrü ramazan. Hər bir şeyin baharı vardır. Qur'anın baharı Ramazan ayındır, aydır. Yəni hər bir şeyin xüsusi vaxtı vardır. Qur'anın əsas vaxtı Ramazan ayıdır. Ramazan ayı Qur'anla tanınıbdı. Təsəvvür edin necə hər bir fəslin meyvəsi vardı və hər fəslin meyvəsi o fəslə də dadı daha yaxşı olur. İnsan da daha onun tələbi çox olur. İnsanın ürəyi istəyir ki, o fəslində o meyvəni yesin. Ramazan ayı da Quran fəslidir, Quran baharıdır. Bir insan əgər doğru düzgün Qur'anı oxuyub dərk edib səbabını əldə etmək istəyirsə, ən gözəl vaxtı indiki vaxtdır. Bax Ramazan ayında Ayındayaq Quran ayıdır. Quran oxuyub, təfəkkür edib, düşünub və əməl etməkli. Quranda da Allah Taala Ramazan ayının haqqında danışanda bu şəkildə deyir ki: "Şehrü Ramazan, allazi unzida fihil-Qur'an hudan linnaz." Ramazan ayı elə bir aydır ki, bu ayda Quran nazil olub. Bəlkə də elə bu ayın e, fəzilətidir, bu qədər rəhmət ayı olmasının ən başlıca səbəbi budur ki, bu ayda Quran nazil olub. Onunsa bu ayda Qur'anla, bu ayin istiqbalına getmək, qarşısına çıxmaqlıq, bu ayı qarşılamaq və dəyərləndirməkli ən gözəl fürsətdir və ən gözəl yoldur. Əgər biz bu aya dəyər vermək istəyiriksə, bu aydan daha çox fayda aparmaq istəyiriksə, ən gözəl yolu budur ki, Qur'anla bu aydan fayda aparaq. Qur'anı yanımızdan əskiyitməyək, hər vaxt Qur'anla olaq, Qur'an oxuyaq. Hər cümləsini oxuyaq, ərəbini oxuyaq. Yəni həm oxuyub başa düşək, həm oxuyub səwabını özümüzsün və ölmüşlərimizsən göndərək ki, bu ən önəmli, ən əhəmiyyətli işlərdən biridir. Peyğəmbər buyurur ki, "Əssiyam vəl Quran yəşfəani lil-habdi yawməl-qiyama." Qiyamət günü insanın tutduğu oruc və oxuduğu Quran insana şəfaət verəcək. Oruç belə deyəcək: Yaqulu siyam ay rabbi mana tuhu at-taama va shehavat bin-nahar. Mən gündüz vaxtı bu qula yeməyi yeməklikə mane oldum. Yəni mən oruca görəm ki, oruç tutmuşdu. Onun ehtramına yemək yemədi və şəhvətinin önünə durdu ki, orucdur deyə. Sonra ə, buyurur ki, fashaffi anifiyi. İlahi Bu ki mən oruca sığınaraq, yəni mən oruca əhəmiyyət verərək öz nəfsinin qarşısına durdu və ac qaldı, nəfsi istəklərinin qarşısına durdu və bəs mənə şəfaət məqamı ver, bu qula mən şəfaət verim. Sonra insanın oxuduğu Quran belə deyəcək: Mənətuhun nolmə bildin, ilahi mən gecə yatmağına buna mane oldum. Gecə Orucu iftar etdikdən sonra, orucu açdıqdan sonra e, məni açdı və oxudu. Allahın kitabı bu şəkildə Allah'a xitab edəcək. Şəfiəni fihi. Mənə şəfaət məqamı ver bu qula mən şəfaətçi olum. Onun etdiyi günahların bağışlanmasının səndən istəyim. Allah təala bunlara icazə verəcək. Fəyəşfəan bunlar Allah qatında o qula şəfaətçi olacaqlar. Cənablarımız yenə də buyurur ey hənas iza irtabəsət əleykumul fitən kəgitə ələlil muzlim eləcə qaranlıq gecələr kimi fitnələr üz verdi bilmədis haqq hardadır batil hardadır fitnə içinə düşdüz belə bir vaxt fə əleykum bilquran fə innəhu şafiun müşaffə və mahlun musaddaq Fitnələrin çox olduğu vaxt Qur'anə üz tutun ki, Qur'an şəfaəti qəbul olunmuş bir kitabdır və təsdiq olunmuş bir kitabdır. Qur'anə üz tutarsınızsa, Qur'an oxuyub və Qur'anla istəyirsinizsə, haqqı batıldan ayirasınız, ən doğru yol bu yoldur. Fitnələrdən çıxmağın yolu. Görürsən ə e, bu gün də ola bilər və hər bir vaxt da olub. Görürsən, toplumda fərqli-fərqli fikirlər, təriqətlər, məzhəblər, ideyalar vardı. Onların hansının doğru, hansının yanlış olduğunu bilmək istəyiriksə, əgər Quran yanımızda olarsa, Quran əlimizdə və qəlbimizdə olarsa, Quranı bilərisə, haqq hansı tərəfdədir və batil hansı tərəfdədir? onu bilməlikdə bizə çoxlu yardım edər və kömək edər. Və mən cehalahu imama o, hər kəs Qur'anı önündə qərar verərsə, yəni Qur'anı özünə öndər imam qərar verərsə, qadahu iləcənnə. Qur'an onun əlindən tutub cənnətə götürər. Və mən cehalahu xalfahu, hər kəs Qur'anı arxasında qərar verə, yəni Qur'anı əməl etmir, öz ağlına güvənə, özünə güvənə, Qur'anı bir tərəfə qoya öz bildiyini eləyə saghahu ilannar quran onu cehenneme aparar insanın gələ öndəri rəhbəri imamı quran olsun sonra peyğəmbər deyir və huwa dəlil yadullu ala khayr sabilin quran bir dəlildir yol göstərəndir ən yaxşı yola insanı yönləndirir və hidayət eləyir istər bu dünya işlərində olsun istər axirət işlərində olsun insan əgər quranı özünə rəhbər qılarsa imam götürərsə Qur'an hər bir yolu, doğru yolu ona göstərər. Hər xeyri, faydalı yolu insana göstərər. İnsan bu dünyada tək qalmasın. Necə ki İmam Səcid əleyhissəlam buyurur: "Low ma ta mabinən məşriq və l məğrib, lə məst təhəşd və bədən yekunəl Qur'anu mə'i." Əgər bütün şərqdən qərbə qədər hər kəs ölə, dünyada hər kəs ölə, mən tək qalam. Yenə də vəhşətə düşmərəm. Təsəvvür edin, insan bəzən görsən ki, necə ki, bəzən görsən bir problemlərə görə, viruslara görə cəmiyyətdə karantinədan edirlər. Hər kəs evində qadır, çölə çıxa bilmir, adamları görə bilmir. Bəzən deyir ki, çox qəlbim sıxılır, darıxıram, psixoloji bir problemlər yaşayır ki, insanlar görməyəndə insan bir yerdə olur. İnsan görür ki, sədə kimsə yoxdur. Əzurə baxır, heç kim yoxdur. İnsan biraz darıxır, qalbi narahat olur. İmam Səcədiləyhissələm buyurur ki: "Əgər dünyada hər kəs öləm, mən yenə vəhşətə düşmərəm, qorxuya düşmərəm. Madəm ki bu Quran mənim yanımdadır. Nə qədər ki Quran əlimdədir, Quran yanımdadır, heç bir vəhşətə düşmərəm. Quran mənim həm Dostum olar, həm ata molar, həm ana molar, qardaşım olar və toplumda, cəmiyyətdə olan insanlar olar mənimsin. Quran mənimsin hər şey olar. Çünki həqiqətən də Quranda hər şey var. Quran insan inanaraq bu Quranı yanında tutarsa, necə ki başqa bir hədisdə də var, deyir ki, hər kəs yəqin halında Quranın bir ayəsinə sığınarsa, şərqdən qərbə olan bütün bədallar üçün o bir ayə onun dərdinə dərman və çarı olar bir şərtləndən ki, bir yəqinə buyurur ki, ədəssə yəqin halında o ailə sığınarsa belə olar. Başqa bir hədisdə Peyğəmbərimiz buyurur, "Əl-Qur'anı qı ilə lafəqrəbədə." Qur'an zəngindiyiydi, ehtiyatsızlıqdı. Hər kəs Qur'anə sahibdəsə mənən, mənəfi baxımından heç bir şeyə ehtiyacı olmaz, nə qədər ki Qur'an onun yanındadır. Amma bu şərtlə ki o Qur'anı oxuya, əməl edə. Əgər oxumazsa, sadəcə Qur'an kitabını da evdə qoyur, o Qur'anın ona faydası toxunmaz, hətta zərəri belə toxunur. Necə ki hədislərdə var ki, üç şey qiyamətdə insanlardan şikayət edəcək ki, onlardan Bir repoduşə buyurur: "Məhsəddir ki, mən səd deyəcək ki, niyə insanlar ətrafında yaşayırdı amma gəlib ibadat etmirdi? İkincisi budur ki, alim ki, cahillər arasındadır. İnsanlər arasındadır alim gəzir, hörmətsizlik edirlər və ya hətta onun elimindən, bilgisindən faydalanmırlar. O alimlər Allah qatında o cəmiyyətdən şikayət edəcəylər. Üçüncüsü və mushafun muallaqun qad və qalihil gubar layyakra u fihi. Quran çə bağlı qalıb, taxtada, rəflərə qoyublar, toz basıbdı, oxunmayıbdı. Bu Quran Allah qatında insanlardan Allaha şikayət edəcək ki, məni evdə saxladılar, amma açıb oxumadılar və əməl etmədilər. İnşallah bu mövzu əhəmiyyətli olduğu üçün və Ramazan ayı Quranla tanındığı üçün, Quranın gəldiyi ay olduğu üçün gələn söhbətimizdə də yenə Qurandan danışacağıq. Nəsib olarsa gələn söhbətdə bu mövzunu tamamlayacağıq Quran mövzusunu ki, insanlar hələ bu ayın ilk 10 günündə çünki Quranın dəyərini, fəzildətini bilsinlər, qalan günlərdə bu Qurandan faydalanabilsinlər, anlatalar. Dünya ahiret bizləri Qur'an'dan ayırısalmasın. Növbəti gündə görüşmək ümidi ilə Allah'a emanet olun. Və salamun aleykum və rahmetullahı və bərəkatu. Ya mücibed-du'a